Hacıqabulda bir nəfərin ölümü, iki nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyatı hadisəsi baş verib. Hadisə səhər saatlarında Bakı-Qazax magistral yolunun 105-ci kilometrliyində rayonun Nəvahi qəsəbəsi ərazisindən keçən hissəsində qeyd alınıb. Ağstafa rayon sakini 27 yaşlı Ramil Fərəcovun idarə etdiyi avtomobillə Bakı istiqamətində hərəkətdə olarkən qarşıda gedən yük maşınının arxa hissəsinə çırpılıb. Qəza nəticəsində minik avtomobilində olan sərnişin 54 yaşlı Şahin İsmayılov hadisə yerində dünyasını dəyişib. İki nəfər sürücü və sərnişin yüngül xəsarət alıb. Hadisəyə səbəb avtomobilin sürücüsünün sükan arxasında yuxulu olması göstərilir. Faktla bağlı Baş Dövlət Yol Polis İdarəsi tərəfindən araşdırma aparılır.